Bugün Topaz Premier Ligasında 7-ci turun qarşılaşmaları keçiriləcək. Futbol Press TV F Prognoz rubrikasında tur öncəsi statistika və görüşlər üçün təxminləri təqdim edir. İlk görüş günündə Qəbələ doğma meydanda Rəvanı qəbul edəcək. Bugünə qədər tərəflər 4 dəfə üz-üzə gəliblər və hər dəfə maç əyalət təmsilçisinin qələbəsi ilə yekunlaşıb. Bugün də maçın favoriti Qəbələdir. Siominin komandası qələbə qazanmağa məhkumdur. Qəbələnin müdafiədəki boşluqlarını nəzərə alıb, qol-qol variantını da gözdən keçirmək olar. Qarabağ-Simurq qarşılaşmasında konkret favorit olmasa da, Ağdamlıların şansı daha yüksəkdir. Tərəflər arasında keçirilən qarşılaşmaların qələbə sayında bərabərlikdir. Son 7 qarşılaşmanın yalnız birində üst variantı qeydə alınıb. Bu, sizi çaşdırmasın. Həmin oyunlardakı komandalar indiki formadan bir qədər uzaq idilər. İndiki halda Qarabağın qalib gələcəyini gözləmək olar. Bir seçimi bir qədər risk tələb eləsə də, məqsədə uyğundur. Qarşılaşma üçün daha bir proqnozum isə X, yəni heç-heçə variantıdır. Turun mərkəzi görüşündə, paytaxt derbisində kimin qalib gələcəyini söyləmək çətindir. Interin müdafiədəki boşluqları və hücumdakı dişsizliyi, Bakının qeyri-stabil oyunu maçın bol qollu olacağına dəlalət eləyir. Bugünə qədər ki, qarşılaşmalarda Interin qələbə üstünlüyü var. Lakin unutmayaq ki, bu Inter ötən ilki Inter deyil. Bankirlərin müdafiə problemlərini də nəzərə alıb, ilk hissədə cəzolaqlıların qol vuracağını da təxmin eləmək olar. Sumqayıt doğma meydanda paytaxtın Neftçi klubunu qəbul edəcək. Maç haqqında çox danışmağa ehtiyac yoxdur. Ağqaralar favoritdir. Onların elə ilk hissədəcə işlərinin öhdəsindən gələcəklərini gözləmək olar. Sürpriz olmasa, hər şey yaxşı olacaq. Azal Xəzər-Lənkəran qarşılaşması da prinsipial qarşılaşmalar siyahısındadır. Ötən turdakı uğursuzluqlardan sonra Vaqif Sadıqovun komandası daha ehtiyatlı oyun sərgiləyəcək. Qələbədən ruhlanan Xəzər-Lənkəran isə seriyanı davam elətdirmək niyyətindədir. Qol-qol maç üçün ideal proqnozlardan biridir. Riski sevənlər X variantına da köklənə bilərlər.